Martın 22-sindən etibarən Azərbaycanda 40 yaşdan yuxarı olan vətəndaşların vaksinasiyasına başlanılıb. Yanvar ayından etibarən başlayan koronavirus əleyhinə vaksinasiya prosesində ümumilikdə vətəndaşlar arasında aktivlik hökm sürür. Qeyd edək ki, vaksinasiya prosesi könüllülük prinsipi ilə aparılır. Əvvəlcə tibb işçiləri, sonra 65 yaşdan yuxarı, 50 yaşdan yuxarı, dünəndən isə 40 yaşdan yuxarı əhalinin peyvəndlənmə işinə başlanılıb. Gördüyünüz kimi foyedə aktivlik nəzərə çarpır. Pasientlər qəbul otağına müraciət etdikdən sonra bu otaqda həkim qəbulundan keçirlər, müayinə olunurlar, təzyiqləri ölçülür, temperaturları ölçülür. Digər xəstəlikləri haqqında məlumat yığıldıqdan sonra icazə verilir ki, vaksinasiya otağına keçib vaksin olunsun. Bildiyiniz kimi Çin istehsalı olan Sinovac firmasının koronavirus vaksinasından istifadə çox yüngül vaksinadır, rahat qəbul olunur. Yəni indiyəcən heç bir fəsad rast gəlinməyib. 40 yaşdan yuxarı əhalinin vaksinasiyasına gəldikdə isə dünən 100 nəfərdən artıq adam vaksinasiya olunub. Ümumilikdə indiyə qədər 2600 nəfər adam vaksina olunub. Normal, normal, heç bir çətinlik olmadı. Çox belə yaxşı keçirdim birincini, indi ikincidən də deyirlər ki, yaxşı olar. Çox gözəl, heç nə, birisi, heç problem olmadı, heç baş ağrısı, qızdırma, allergi, bilməyəm, heç nə, bir ay keçdi, indi gəlmişsin gələn ikinci. Məsləhətim olur ki, vaxtı-vaxtında hər kəsən geçsin, peyvəndəyim var doktorsan. Mən olmuşam, valla insanlardan eşidirik ki, kimisi baş ağrı tutur, kimdəsə necə, mən heç nə hiss eləməmişəm normal vəziyyətdə. Hazırki dövrədəki ölkədə koronavirus infeksiyasına qarşı 490 min nəfərə yaxın vətəndaş peyvəndləmə prosesində iştirak edib. Vaksinasiya bütün rayonlarda uğurla davam etdirilir.